Evet dostlar, artık 3 saat yarımız ki yolda ya. 2 saat ya da 1 saat yarım kalıp maraqlıdır hələ ki. Düzdür, biraz yol boyu yatıb eləmişik ama yani yaxşı keçir. Aysel ne deyə bilərsin? Sağ ol. Uşaklar, bu da mən. Görsək. Bu sefer Timamız yoxdur. Tima gedib dostlarıyla parası gəlmək. Ama Timanın vlogunda paylaşarım. Ama Tima itirdi. Bence. Deməli uşaklar, danışmışdır ki, yolda minimum az yiyəcəyik. Ama daşqınla ayrıqdan gördüğünüz kimi eşirlər. Ömrə bir kürəkir. Mən də səhərdən yemişəm, indi video çəkməklə məşğulam. Burada da hələ bu qədər aldıqlarımız var. Yəqin ki, onları yeməli olacaq. Bir dənə lapatka yadımızdan çıxıb. Gelib əşkür edirlər. Nəsə, dumanlı havada gəlib belə bir yerə çatmışıq uşaqlar. Hava həddən artıq çox təmizdir, çox qəşəkdir. Ayten yani olmadığı kadar hoşbəxt görsənir. Nəsə, görə nə deyirlər, sağ olun. Çox uzun sürən mübarizədən sonra çadırlarımızı qurduq. İndi otağa yığışmışıq. Daşqın elə-elə sudur. Daşqın necədir vəziyyətin? Balıq kimi. Hazırlaşırıq yeməkyə. Kirli təmiz pomidor xiyar zadı yuduq. İndi doluşmuşuq çadıra. Şüyürük, donuruq. Birazdan danışarıq. Sağ olun uşaqlar. Deməli dostlar, çadırın içində qaz qalamağa çalışırıq. Çayımız yoxdur. Ona görə istəyirik ki, çay qaynadaq. Çay qaynatmaq üçün də çaynikimiz yoxdur. Ona görə tava da eləyəcəyik bunu. Gələn bir kuşkamız var. Bu balaca deyin, tava da qaynadacaq çay. Görək nə göstərir. Pastlamasaq dalını çəkib göstərəcəm sizə. Maraqlanmaz. Oy Allah. Görürsən, bu tutan. Onu da yandırsın. Tutan olsun. Gözü qoydursun. Aha, yandır. Təşkin qalsın, çıxar. Durdu mə? Qaşıq qadını yanmadım, mən yandırsın. Yandır, güzəl. Abi, de, Ayten, sen onu vur. Açıqdır. Aa, gaz da olur içeri. Xəstəsiz siz. Sen az az. İnşallah. Az az. Sen xoduyla. Ağla, bağla. Salamat çıxdardın. Hala, suyu hanı? Görsünüz, nəzər qoydu? Bu üstdən içilib su, deyəsən. Verdim, qoynadılar. Ha, çəkirəm. Tavada çay qaynatmamız. Oradan maraqlıdır uşaqlar. Oradan şeyi necə çəkəcəyik, çıxaracağıq. Çay qaynanır sonra onu nədə tökəcəyik çayını. Yəni, asan iş deyil. Ben bunun içində ölçüb tökürdüm daşqın. Ölçdüm də, hə? Gözə yarım. Story paylaşımda. Qız. Haydi, səndən. Bu əyridir. Şəm. Qaynayanda arxasını çəkərik. Deməli çayımız qaynadı artıq. Çayın hazır olan versiyasını görürsüz. Bəs quru çayımız hardadır? Onu tapmalıyıq. Uşaqlar, yaxşısınız? Hop. Şəm. Əla. Quru çay. Deməli çayımızı içdik. Zaman. Ay, təşəkkür olur göz bəkərmiş. Daşqın, səndə necədir vəziyyətlər? İşlər maraqlı yadam da gəlir. Yaxşı, yaxşı. Axşamı bilmirik, amma nətər olacaq. Orasını Allah kədər. Gözəl mənzərəsi var. Havadakı süper təmiz. Deməli, çıxmışıq 1660-cı metrdəyik. Uşaqlar, yorulmamışıq? Yox. Necə hiss eləyirsiniz? Kəkot. Bu iyi, kaş ki biz bacarıb rekord eləyə bilərdik. Yəni ki, kəkli yotunun çox əla. Bir də bu var, onu çək. Ona da bizə nədir? Eşək turpu.
Hə, yox, bu biraz romantik olmadı, amma yəni ümumiyyətlə təbiət öyrənirik də. İnşallah çox superdir həqiqətən. Mən qaytarmadım da. Atam balım al elvandır, yoksunda kar bülbül. Ömür sürmeli davrandır, sesin gelsin sarı bülbül, sarı bülbül, sarı bülbül. O çekerdi geriye. Evet düş, gel. Gel gel. Yox da çəkdim de. Bu o cığır var deyə, o yana düşün. Bax bu cığır rahat gəlir. Ha, düşün. Sürüşkəndə daşdır, burada sürüşə bilər. Merhabalar, salam verin. Salam əleyküm. Əlbim sənin. Hərbi hava qüvvələri. İnsat beylə, hoş sözlərə, məni sənin. Söyle nedir bu edalar sana yaşına bu güzellik seneler çimende yerden oturmuş yavaş yavaş ideal yer atmağı olmalı. Yalqızam yalqız. Allah sənə sağlıq versin. Gəl mənim önətə oda salan vəfasız. Yalqızam yalqız. Gəl mənim önətə oda salan vəfasız. Söyle nedir bu edalar, bu iş ve bu naz. Gelen bir gün bu güzellik senede kalmaz. En geçeyi orada aldı ya. Şalar, yeni şakalat uzma ile nakıllar alır mesaiyete hazırsınız. Deməli dostlar, səhər-səhər artıq kampımızın ikinci günündəyik. Çıxmışıq kəşfiyyata, buralarda hərlənirik. Aysənlə Daşqın da buradadır. Uşaqlar necəsiz, necə hiss edirsiniz? Onma kimi. Yat, necə yatdınız? Vaxşı, yaxşı istirahat eləyə bildiniz? Qəşəl. Hava soyuq deyildi ki. Soyuq da olur, qarət olmaz. Həla. Okey, sağ olun dostlar. Daşqın bəy. Kənd yumurtası, təbii. Bu dəqiqə toyğun altından çıxıb cız kimidir. Kəşfiyyatdan qayıdırıq. Yavaş yavaş. Qoyunlar otlayır. Daşqın getdik. Orada yumurta qazancı elədi. Daşqın hinə girmişdin Daşqın. Yumurta oğrusu Daşqın. Toyğun altına zorunca. Aytən də xoşbəxt. Yumurtalara görə. Çünki kət yumurtasıdır. Əladır. Əla gedir, gələk. Kafedən kafe. Hə, bu da yaxındır, nə şey? Kafe yaxındır, bulaq yaxındır. Bulaq. Asfalt, mən getdik asfaltın içində burada 100 metr qalıb. Sağ olun, sağ olun. Mən gözləm telefonu durursun. Bulağın yanında kafe var. Yox, şəhər. Gəlib şirkət daşıyır. Qazda heç vaxt belə şey qala bilməyəcəyik. Deməli dostlar, qeyd elədiyimiz kimi kampingin ikinci günündəyik. Və ikinci gün hiking günü idi. Biz də Alban məbədi olmalıdır. Ora doğru yürüş eləyirik. Yürüşümüz artıq başlayıb, 100 gün əvvəlindəyik. Amma əvvəlində olmayanımıza baxmayaraq bəzi challenge-lar yaşadıq. Abudal çaydı.
Abdal çayıdır, daşqın deyir, bilmirəm. Daşqın aytan vəziyyət necədir? Ruh yüksəkliyimiz var. Düzdür, biraz əmin deyildik, yürüşə qatılacaq yoxsa yox. Və az adam qatılıb onsuz da, cəmi 7 nəfər ayrıldı, qatıldı yürüşə. Görək necə olacaq. Deməli, gəlmişik. Bayaq 2-5 dəqiqə işləmişdim mən sonra. Harası gəlib çatmışıq, bilmirik, yorulmuşuq əməlli başdı. Aytan, salam elə. Az qalıb, 5 metrdən sonra çatırıq. Gəlmişik, çox super bir yerə çatmışıq. Yəni, nisbətən də düzənlik kimidir. Çox super. Aytan səhərdən doğuşan çiyələyə yiyir. Elə onun... Çox qəşəng çiyələyidir. Çox balacadılar. Təəssüf ki, hamısını yedik, yadımıza düşməli göstərək. Çox balacadılar, amma boyları qədər də dadı var. Burada məsələn, biraz qurumuş bu ərtiyası var. Dəhşət ləzzətlidir, dəhşət. Qaşqın, sənə fikirəsən? Sən prosto, bir dənə kameranı belə qurublar. Yaxşı. Çürümüş versiyasını göstərdim. Süperdə adam burada ölüb qalmaq istəyir. Yəni, bunu sözlə deyə bilməsən, post yorulmaqdan. Qəşək, hoşuma gəldi. Qabağı kirlədi bunu. Qabağını çünki işləyirlər, amma qabağını çökürlər. Daşlara parırlar burada. Bu üç dövlət qorunur. Yox. Bu arkasında isə... Çox gəldim mədədə, gəl çatışı. Axı ki, vloga mən də düşdüm. Bəli. Bir şans mənə verildi ki, burada günəş mədədi. Təkrarlamağa ehtiyac yoxdur, çəkmişəm. Hə? Rəşadın dediklərini çəkdim. Bizi çəkdim. Bəli, çox sağ ol ama. Təkrar. Baxın, burada bu yeni işarədir. Yəni, bu da protestansı yedir, bu nə ilə bunlar? Protestantın başqa növrədə, o bunlarda, sonraki növrədə. Amma arxasında mən sizə göstərim. Orada da nəsə işarə var? Bax, ən qədim işarəsi alınır, olur. Burada da val şəkilini oxuyur. Bunlar da yenidir, misal üçün. Bax, bu da yenidir, daşından bilinir. Arxada mı, bax, qədim versiyası var. Bunun da yanında belə abidələr olub, dağıdıblar. Dayış edənlər, lap qədim abidədir bu. Gətirin, görə yemək Masamız hazır. Allahın verəndən. Hə, danışlar, çəkirik. Şimdi qaydırıq. Üzü. Axtaya çəkirsən. Qaydırıq üzü avtobusa doğru. Demək olar ki, turumuz yekunlaşmaq üzrədir. Son incə toxunuşlar eləyəcəyik gedib kavablara. Oradan da avtobusla. İncə toxunuşlar. Deməli, gəldik, turları başa vurduq, gəldik belə bir gözəl yerə yemək yeməyə, demək olar günün sonlarına yaxınlaşırıq deyək. Gəldik o dayın yanına, ay, çox sağ ol. Gəldik, stakan böyləsən. Kebab satda bak. Gəldik, stakan böyləsən. Su soğusun, keçək. Gəldik, baxınsa, həyvanın çıxı gəlir. Olacaq, olanda, bizdən gəl. Bizdən yaxşıdır, maşır. Deməli, uşaqlar, salam. Günün növbəti təzə gündür. Biz buradayız, Zavar da buradadır. Yəni, söyləmək. Mən vlogda yatırdım çadırda və öncə düşməmişəm. Bu günə vlogumuzu aparıcısı Zavar olmuşdu. Kanalın sahibi kimi artıq mən də vlogda varam. İnşallah... Uşaqlara ver də sözü. Sözü uşaqlara. Sözü verəm uşaqlara. Buyurun, təsirətdən Zavarımı sonuna. Zavarı mən səsləndiricim. Kamp geçen keçdi, birden yaxşı düşdük, soğuduk. Ama ben totalı mənim için çok. Ne sen dinlenir, sen kamp çok maraqlıydı. Xüsusilə mən oradan özümün dost tapdım, bağırca dostum, çok geçerliydi. Başka böyle yani, getdiyim en maraqlı səhətlərdən biri oldu. Oğlu, indi Zavara söz verir, buyur Zavara.
Aa, ben de bilmiyorum. Allah razı olsun. Allah razı olsun. Uşağın en sağ olun. Növbəti vloglarda görüşmək ümidiyle. Bu ay, gələn ay yeni iki vlogumuz var. Sayın Mert'te görüşənədir. Sayın Mert'te görüşənədir məncə. Sağ olun. Sağ ol.